Xətay rayonundakı qanunsuz tikintilərə cavabdeh olan qurumları susturan səbəb nədir? Kimə nə daxili var ki, mən şey satıram, ay alan, məmləkəti reis satıram? Allah rəhmət eləsin böyük şairə. Mirzə Ələkbər Sabir hər dövrün şairidir. Bu danılmazdı. Amma deyəsən məmur kursusunda iləşənlərin də iş prinsipləri hər dövr üçün eyni olub. Şeirdə deildiyi kimi səlahiyyət sahiblərinin hərəsi bir tərəfdə başını salıb aşağı satışlarla məşğuldular. Məsələn, elə dəfələrlə aidiyyətli qurumlara rəsmi şəkildə ictimaiyyətə isə Doğru Xəbər azinformasiya portalı vasitəsilə məlumatlar verdiyimiz görüntülər təqdim etdiyimiz qanunsuz tikintilər kimi. Hansı ki, Suraxan rayonu, Xətay rayonu, Nizami və digər rayonlarda bu cür tikintilər bu gün də davam etdirilir. Biz görüntüləri ilə məlumatları yayımlayırıq. Suraxan rayon icra hakiməti məlumatları sosial şəbəkələrdə. Məlumatların şah bölümündə təkzib edir, bizi qərəzli məlumat verməkdə ittiham edir. Xətay rayonuna gəldikdə isə bu rayon yəqin Suraxan və digərlərindən daha böyük satış etdiyi üçün öz sambalını saxlayır heç kimə, heç nəyə məhəl qoymadan aparılan bütün tikintilərə gözünü, qulağını bağlayıb oturub. Xətai rayonu Həz Aslanov qəsəbəsində isə şıdırığı villa tikintiləri, rayonun digər ərazilərində, Qaçaq nəbi küçəsində isə hündür mərtəbəli düz yola bitişi yaşayış binası. Onun da dibində obyekt tikintisi aparılır. Özü də bunun üçün yaşıllıq ağacları qurban verilməkdədir. Qeyd edək ki, təqdim etdiyimiz fotoları və həmin tikintilərin ünvanlarını Şəhərsalma Arxitektura Komitəsina, həmçinin Xətay rayonu icra hakimiyyətinə rəsmi sorğularımızla bərabər göndərmişik, lakin təəssüflər olsun ki, 2 həftə keçməsinə baxmayaraq hər iki qurum susmaqda davam edir. Bəlli ki, bizim verdiyimiz məlumatlar heç də onlar üçün təzə xəbər deyil, amma hər şeyə rəğmən bu məlumatı paylaşıb qarşı tərəfin də mövqeyini şıqlandırmağa hazırıq. Mövzumu davam etdirəcəyəm.